Məşhur simalı qəhvəltisini şokimoki etdilər. Çox qısa zaman ərzində insanların sevimlisinə çevrilən şokimoki şokolad kremi az yaşlıları və onların valideynlərini bir araya toplayaraq branş verib. Şokimoki ilə qəhvəltə etmək üçün bir çox məşhur sima Park Bulvarda yerləşən restoranlardan birinə gəlib. Tədbir çərçivəsində qonaqların iştirakı ilə müxtəlif yarışmalar təşkil edildi və qaliblər Şokimoki tərəfindən hədiyələrlə təltif edildi. Mərasimin sonunda isə Şokimoki şokoladlı tortu hazırlanaraq qonaqlara dağıtdırıldı. Tədbirdə iştirak edən kulinarlar Şokimoki şokolad kreminin bir çox şirniyyatların hazırlanmasında çox yaxşı vasitə olduğunu bildirdilər. Onlar Şokimoki'nin adı çəkilən məhsullara özünə məxsus dad qatdığını da xüsusilə vurğuladılar. Qeyd edək ki, Şokimoki xüsusilə uşaq orqanizmi üçün xeyirlidir. Şokimoki sümüklərin böyüməsinə, inkişaf etməsinə şərait yaradan, sümük quruluşunu gücləndirən, protein və kalsium mənbəyi olan fındıq, süd ilə zəngindir. Uşaqların inkişafını düşünən bu marka, həyata keçirdiyi müxtəlif layihələrdə az yaşlıları və onların valideynlərini də sevindirir. Şokimokinin sosial layihələri davam edəcək. Aliyyə Rövşənqızı, Space. Dünyada baş